Azərbaycan Mini Futbol Federasiyasının prezidenti Orxan Məmmədov Çempionlar Liqasında bürünc medal qazanan Zira komandasını qəbul edib. Futbolçuları təbrik edən federasiya rəhbəri növbəti yarışda onlardan daha yaxşı nəticə gözlədiyini vurğulayıb. Tədbirin sonunda komanda üzvləri ilə xatirə şəkli çəkdirilib. Xatırladaq ki, mini futbol üzrə Zira komandası Rumıniyanın Oradea şəhərində baş tutan Çempionlar Liqasında 3-cü yeri tutub. Komandamız bürünc medallar uğrunda görüşdə yarışın ötən ilki qalibi Ayək kollektivi ilə üz-üzə gəlib. Maraqlı mübarizə şəraitində keçən oyun Zira futbolçularının 5-1 hesablı inamlı qələbəsi ilə yekunlaşıb. Bununla da komandamız Çempionlar Liqasını 3-cü pillədə tamamlayıb.